Salam, hər vaxtınız xeyir, Azadlıq Live-a baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları. Azərbaycanda daha 113 nəfər koronavirusa yoluxub. Pandemiya dövründə artırılmış maaş alacaqlarını gözləyən bir qrup tibb işçisi isə etiraz edib. AXCP sədrinin mühafizəçisinə terrorçuluğu maliyyələşdirmə ittihamı elan edilib. Nikol Paşinyan deyir ki, silah təhdidi altında Azərbaycanla sülh danışıqları aparmayacaq. Azərbaycanda son bir gündə daha 113 nəfər koronavirusa yoluxub, 40 nəfər sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahın mayın 18-də keçirdiyi mətbuat konferansında bir nəfərin də koronavirustan vəfat etdiyi bildirilir. Bugündən həm də Azərbaycanda xüsusi karantin rejimi yumuşaldılıb. Bütün ölkədə, o cümlədən də Bakı və Abşeronda yaşayış yerini SMS icazəsi ilə tərk etmək sistemi ləğv olunub. 65 yaşdan yuxarı şəxslərin küçəyə çıxmasına qoyulan qadağa götürülüb. Artıq bulvar, park və istirahat məkanlarına 10 nəfərdən kiçik qruplar daxil ola biləcək. Restoran, kafe, çay evləri və başqa ictimai yaşa məkanları səhər saat 8-dən axşam saat 6-ya qədər bərpa olunub. Amma qüvvədə qalan məhdudiyyətlər də var. Məsələn, yük daşımaları istisna olmaqla, ölkə ərazisində yerüstü və hava nəqliyyatı yolu ilə giriş-çıxış hələ də dayandırılıb. Təhsil müəssisələrinin fəaliyyəti bərpa olunmayıb. Kütləvi tədbirlərin keçirilməsi qadağandır və s. Ölkə ərazisində iri ticarət mərkəzləri və mollar, eləcə də kinoteatrlar, teatrlar, idman zalları da hələ ki bağlı qalacaq. Koronavirus epidemiyasına görə Azərbaycanda martın 24-də xüsusi karantin rejimi elan olunub. Prezidentin göstərişindən sonra koronavirus dövründə aylıq maaşlarından başqa əlavə bonuslar alacaqlarını gözləyən Lənkəran Mərkəzi Xəstəxanasının tibb işçiləri etiraz ediblər. Onlara ödəniş olunmadığına görə ətraflı həmkarımı çatdırır. Tibbi ərazi bölmələrinin idarə etmə birliyi təsdiqləyir ki, mayın 15-də sosial şəbəkələrdə yayılan bu video Lənkəran Mərkəzi Xəstəxanasında çəkilib. Qurumdan Azadlıq Radiosuna bildiriblər ki, həkimlərlə çobud davranan Lənkəran Mərkəzi Xəstəxanasının baş həkim müavini Talih Məmmədova töhmət verilib. İcbari Tibbi Sığorta Agentliyi isə bildirir ki, Lənkəranda əmək haqları ilə bağlı etiraz edən həkimlərə izah edilib ki, onlar üçün maaş aylıq tarif üzrə yox, iş günlərinin sayına görə ödəniləcək. Bu haqda Azadlıq Radiosuna qurumun mətbuat xidmətinin rəhbəri Aynura Əhmədova bildirib. Müddətli əlavələrin ödənilməsindən bağlı anlaşılmış yaranmışdı, onunla bağlı. Həkimlərə izah olundu ki, bu müddətli əlavə iş vaxtına mütənasib olaraq verir. Onların bəzi rəqamları vardı ki, salım, yaxındakı bəzi rayonlarda, şəhərlərdə salım. Olan xəstəxanalar daha yüksək alıblar. Bu fərq nə ilə bağlıdır? Bu onunla bağlı idi ki, onlar koronavirus infeksiyası ilə mübarizə tədbirlərinə daha tez qoşulmuşdular və bu iş günlərinə uyğun hesablandığı üçün onlarda daha yüksək çıxmışdı. O ki, qaldı həkimlərin əmək haqlarının gecikməsi ilə bağlı sosial şəbəkələrdə yayılan məlumatlara, Aynur Əhmədova bildirib ki, maaşlar gecikmir. Sadəcə, bəzi rayonlarda bonusların ödənilməsi ilə bağlı gecikmələr var. Onun sözlərinə görə, xəstəxanalar üçün bu yeni təcrübə olduğuna görə, bəzi yerlərdə bonusların ödənməsi gecikir. Xəstəxanalardan hesablamalarla bağlı məlumat daxil olduqca, qurum da ödənişi həyata keçirir. Bu ilin martında Prezident İlham Əliyev koronavirusla mübarizədə iştirak edən tibb işçilərinin aylıq vəzifə maaşlarının 3 mislindən 5 mislinə qədər əlavələrin verilməsi barədə sərəncam imzalayıb. Sərəncamda həm də qeyd edilir ki, əlavələrin ödənilmə müddətini Nazirlər Kabineti müəyyən edir. Nazirlər Kabineti isə tibb işçilərinin əmək haqlarını onların işdə olduqları günlərin sayı ilə hesablayır. Yəni əgər tibb işçisinin aylıq maaşı 300 manatdırsa və o koronavirusa görə 10 gün işdə olmuşdusa, günlə hesablanır. Ayında onun 10 günə düşən əmək haqqı payı 100 manat idi. Onun da 2 misli 200 manat edir. Yekunda 10 gün koronavirusla mübarizə tədbirində olmuş tibb işçisi ayın sonunda 300 manat, üstəgəl 200 manat əlavə alır. Amma həkimlər tələb edir ki, əslində prezidentin sərəncamı onların işdə olduqları günlərin sayına deyil, bütün əmək haqlarına aiddir. Yəni 300 manat əmək haqqı olan həkim onun 2 misli 600 manat da əlavə almalıdır. İqtisadçı Qubad İbadoğlu bildirir ki, hökumətin hesablama qaydası ədalətsizdir. Əslində, hökumət koronavirusa görə ödəmələri azaltmaq üçün qəsdən bu cür hesablama üsulu tətbiq edir.
Adı yerli ve beynəlxalq hüquq müdafiəçilərinin siyasi məhbus siyahısında olan Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Babək Həsənlinin həbsdə aclıq aksiyası keçirdiyi bildirilir. Qardaşı Cavid Həsənli deyir ki, Babək Həsənli saxlandığı 6 saylı cəza çəkmə müəssisəsində mayın 17-sindən aksiyaya başlayıb. Səbəbsə, dediyinə görə müəssisə rəhbərliyinin başqa məhbusları onunla ünsiyyətdən çəkindirməyə çalışmasıdır. Digər dustaqlara da dərs verirlər ki, yəni Babək Həsənlinin ətrafında fırlanmayın, ona yaxın gedməyin, onunla ünsiyyətdə olmayın, ondan məsləhət almayın. Mən də dedi buna etiraz olaraq aclıq aksiyasına başlayıram. Tələbim odur ki, yəni mənim ətrafımda yaradılan bu təcrübə son qoyulsun. Sonra o qarşıdan həmin dustaq azad edilsin və ona işgəncə verənlər də cəzalandırılsın. Tələblərim yerinə yetirilməyənə qədər aclıq aksiyasını davam etdirmək fikrindəyəm. Bax, belə məlumat verdi bizə. Penitensiar xidmət isə istər aclıq aksiyası, istərsə də bir məhbusla ünsiyyətə görə digərinin təzyiqə məruz qalması barədə deyilənləri təkzib eləyir. Bu qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Mehman Sadıqov deyib ki, 6 saylı cəza çəkmə müəssisəsində aclıq edən məhbus yoxdur. Babək Həsənli 2018-ci ildən həbsdədir. Çirkli pulları leqallaşdırma ittihamı ilə 3 il azadlıqdan məhrum edilib. Özü və partiyası ittihamı rədd eləyir. Siyasi fəaliyyətinə görə təqib olunduğunu deyir. Azərbaycan hakimiyyəti isə bir olaraq bu cür iddiaları həqiqətə uyğun saymır. Daha bir AXCP fəalına, partiya sədri Əli Kərimlinin mühafizəçisinə isə 4 ay həbs cəzası verilib. Niyamətdin Əhmədov terrorçuluğu maliyyələşdirmə maddəsi ilə açılmış cinayət işi üzrə şübhəli şəxs qismində saxlanıb. İttiham məhkəmədə sübuta yetirilərsə, partiya fəalına 14 ilə kimi həbs cəzası verilə bilər. AXCP ittihamı qurama sayır. Niyamətdin Əhmədov aprelin 16-sında xüsusi karantin qaydalarını pozduğuna görə saxlanıb. 30 sutqalıq həbs cəzası alıb. Onun inzibati həbs müddəti mayın 15-də başa çatıb, amma o sərbəst buraxılmayıb. Partiya bundan öncə məlumat yayaraq iddia edib ki, Niyamətdin Əhmədov həbsdə işgəncələrə məruz qalıb. Amma rəsmi qurumlar onun işgəncəyə məruz qalması ilə bağlı iddiaları təsdiqləməyib. Azərbaycanın Laçın rayonunun işğal edilməsindən 28 ili ötür. Ermənistan hərbi birləşmələri 1992-ci il mayın 18-də Laçın rayonunu işğal ediblər. Rəsmi məlumata görə işğal zamanı 122 yaşayış məntəqəsi məhv edilib. Təqribən 300 nəfər həlak olub və ya girov götürülüb. 64 min sakin köçkün düşüb. Bu rayonun işğalı ilə Ermənistan Qarabağla quru əlaqələr əldə edib. Bu arada Azərbaycan bugündən hərbi təlimlərə başlayıb. Ermənistanın başnaziri Nikol Paşinyan da öz növbəsində buna reaksiya verib. Ətraflı növbət xəbərdə. Ermənistanın başnaziri Nikol Paşinyan silah təhdidi altında Azərbaycanla sülh danışıqları aparılmayacağını bildirib. Paşinyan bunu Azərbaycanın mayın 18-də başlayan geniş miqyaslı hərbi təlim ərəfəsində, mayın 16-sında deyib. Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə təlimlərə 10 minədək şəxsiyyət, 120-yədək zirehli texnika, raket və artilleriya qurğuları, təyyarələr və pilotsuz uçuş aparatları cəlb edilib. Təlimlər mayın 22-sinədək davam edəcək. Xəzər Hərbi Tədqiqatlar İnstitutunun rəhbəri Cəsur Sümərinli deyir ki, Azərbaycanın indiki hərbi təlimləri sadəcə cari tədris planına uyğun keçirilir. Hazırki məqamda mən hər hansı bir toxuşma gözləmirəm, amma bu müharibə ritorikası həm Ermənistan tərəfdən, həm də Azərbaycan tərəfdən həmişə davam edir. Çünki ümumiyyətlə bu ritorika ilə hakimiyyətlər öz xalqlarına bir mesajlar ötürürlər. Dağlıq Qarabağ münaqişəsi 1988-ci ildə Ermənistanın Azərbaycana ərazi iddiaları ilə başlayıb. 1994-cü il atəşkəs razılaşmasına qədər Azərbaycanın Dağlıq Qarabağ bölgəsi və ona bitişik 7 rayon işğal edilib. Münaqişənin həllinə ATƏT-in Minsk qrupunun həmsədirləri vasitəsilik edir. ABŞ, Rusiya və Fransa həmsədir ölkələrdir. Bugünlük bu qədər. YouTube-da kanalımıza abunə olub videolarımızı orada da izləyə bilərsiniz. Sağ olun, azadlıqda qalın.